ki, bu musiqi sədalarının altında bizim baş direktorumuz Rəşad müəllimi təbrik edin. Bugün onun doğum günüdür. 100 yaşasın, həmişə bizimlə bərabər olsun və doğrudan da bu mahnının sədalar altında istədim ki, məhz onu təbrik edək. Yəqin ki, sən də təbrik edirəm, özləcəsən. Biz də təbrik etdik. Əslində, Rəşad müəllim gənc olmasına baxmayaraq, çox böyük uğurlara imza atan insandır. Mən məsələn, həmişə onu qeyd edirəm ki, çox, belə deyim ki, prinsipial adamdır və nə istəyirsə onu istədiyini bilir və ona da nail olur. Bu əslində bir gənc üçün böyük uğurdur. Rəşad müəllim, mən də təbrik edirəm. Ad günü mübarək olsun. Ürəyində olan bütün arzulara çatsın. Buna arzulayırıq. Daha böyük uğurlar. İnşallah.